Bu axşam futbol üzrə milli komandamız Avropa Şempionatının seçmə mərhələsinə start verəcək. Verti Fox'un yetirmələri ilk oyunda doğma divarlar arasında Bulqarıstan millisini qəbul edəcək. Futbol üzrə yığma komandamız tarixində ilk dəfə Avropa Şempionatının seçmə mərhələsinə qələbə ilə başlaya bilər. Belə ki, Bulqarıstan millisinin zədə epidemiyasına yoluxması bunu deməyə əsas verir. Millimiz bugünə qədər Bolqarlarla 3 dəfə qarşılaşıb ki, bunlardan ikisində rəqib meydanı qələbə ilə tərk edib. Bakıda keçirilən görüşdə isə qolsuz heç-heçə qeydə alınıb. Elə milli komandanın əsas üzvləri də Bolqarıstanla oyun öncəsi qələbəyə köklənəblər. Bizim üçün çox vacib oyun bu, çünki final mərhələyə çıxmaq üçün belə bir əsas rəqiblərimizdən biridir. Evdə oynayacaq olanla. Bizə gələncə ki, inşallah bizim üçün yaxşı nəticə olsun. Əlbəttə ki, ilk oyundur və evdə oynayırıq və çox istəyirdik ki, yaxşı nəticəni başlayaq. Çünki özünüz də bilirsiniz ki, necə başlasaq, evə gedər və komanda əlavədə saldasa inam yaranır. Və biz bütün kollektiv olaraq buna fikirlərimizi yönəlmişik. 8-ci kilometr qəsəbə stadionunda keçiriləcək Azərbaycan-Bolqarıstan maçının start fiti axşam saat 21-də veriləcək.